Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsində əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı daha bir əməliyyat tədbiri həyata keçirib. Belə ki, daxil olmuş məlumat əsasında həyata keçirilən əməliyyat zamanı narkotik vasitələrin alışı və satışı ilə məşğul olmaqda şübhəli bilinən vətəndaş Bəhruz Salmanov Binə qəsəbəsi ərazisində saxlanılıb. Şəxsi axtarış zamanı ondan ümumi çəkisi 5 kilogram 18 gram olan narkotik vasitə marixuana aşkar edilib. Saxlanılan şəxs narkotik vasitələrin ona məxsus olduğunu etiraf edib. Araşdırma zamanı müəyyən olunub ki, Bəhruz Salmanov narkotik vasitələri Binə qəsəbəsində yaşadığı evin həyətində əkib becərərək onlara xüsusi qulluq edib. Daha sonra o çətənək onlarını həm şəxsi istifadəsi, həm də satmaq məqsədi ilə qurudub. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində 3-cü polis bölməsində toplanan materiallar Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, zəruri istintaq tədbirləri davam etdirilir.